Sosial şəbəkələrdə Yevlax şəhəri 1 nömrəli tam orta məktəbin direktoru Xalidə Əzovanın diplomunun saxta olması ilə bağlı məlumat yayılıb. Unikalor xəbər verir ki, Xalidə Əzovanın Kirovabad Pedagoji İnstitutu tərəfindən verilən diplomu saxta çıxıb. Məsələ barədə Təhsil Nazirliyi ilə bildirilib ki, Təhsil Naziri Ceyhun Bayramovun müvafiq əmri ilə Yevlax şəhəri 1 nömrəli tam orta məktəbin direktoru Xalidə Əzova ilə əmək müqaviləsinə 15 yanvar 2020-ci il tarixdə xitam verilib. Diplomu saxta olduğu üçün Təhsil Naziri Ceyhun Bayramovun müvafiq əmri ilə işdən çıxarılan Yevlax şəhəri 1 nömrəli tam orta məktəbin direktoru Xalidə Əzizova xəstəxanaya yerləşdirilib. Bu barədə Unikalorqa Xalidə Əzizovanın öz məlumat verib. O bildirir ki, başında problem yaranıb. Başımı hiss etmirəm. Ona görə də Gəncə Mərkəzi xəstəxanasına yerləşdirildim. Həkimlərin müayinəsindən sonra məlum oldu ki, beynimdə qan dövranı çatışmazlığı var. Burada müalicəm bir nəticə verməsə başqa xəstəxanaya müraciət etməyi düşünürəm. Keçmiş məktəb direktoru diplomun saxta olması ilə bağlı məsələyə də münasibət bildirib. Bu məlumatı yayan hansı itdirsə məndən əl çəkmə. Gördüm belə məlumatlar yayılır, qarşısını ala bilmirəm, əlacsız qalıb ərizə yazıb işdən çıxdım. Mən 11 ildir ki direktor, 38 ildir ki pedaqoji fəaliyyət ilə məşğul olmuşam. Kirovabad Pedaqoji İnstitutunun İbtidai Sinif Müəllimliyi Fakültəsini bitirmişəm.